Eğer kimse düşünür ki o bir heyvan sahiplenmelidir, ilk önce bundan emin olması lazımdır. Araştırma aparsın, hansı heyvanı sevir, iç saxlamaq onun için daha düzgün olar, pişik saxlamaq yoxsa diğer egzotik heyvanları. Çünkü bir ara ben bilirim ki, bakın bu itler var idi de, husky itler var idi. Bunlara maraq hədsiz artık çok idi. Ama evinde saxlayırdı. Ama unudurdular ki, onlar ev şəraitində qalarkən bir balaca onların səsləri olur da. Yəni, xüsusi onların səsləri var ki, bina evlerinde saxlayarken problem yarada bilər. Elə deyil mi? Təkcə səs demeyeyim, həm iqlim cəhətdən uyğunsuzluğu var, həmçinin daha çox hiperaktiv heyvanlar olduğuna görə onları bina evlərində saxlamaq biraz çətin məsələdir. Gəzintiyə çox böyük önəm vermək lazımdır və düz deyirsiniz, bir ara dəblə əlaqədar dəbə uymaq olmaz. Olmaz, qətiyyən. Və indi bizim studiyamızda bir qonağımız var. Bu qonağımız haqqında istəyirəm qısaca məlumat verim sizə ki, bunu kimsə sahiblənib sonradan küçəyə atmışdı və bilirsiniz ki, bu 2-3 gün ərzində qar yağanda bunu bizim dəyərli həmkarımız Nübar görür və buna sahiblənmək istəyir. Baxmayaraq ki, evində özünün uzun illərdir ki, öz pişiyi var xüsusi. Bəli, mənim bir dumanım var. Artıq 3 yaşındadır duman. Adil bəy onu yaxşı tanıyır. Bu isə bizim bu Elnurun da dediyi kimi son 3 gündə məhəlləmizdə sığınacaq tapıb içəri girən bir pişik balasıdır ki, haradasa 5-6 aylıq olar. Mən çox məyus oldum, həqiqətən çox pis oldum ki, bu pişiyi ya kimsə sahiblənib atıb, ya evdən qaçıb. İndi əsas səbəbi bilmirik, amma həkimin mən istəyərdim ki, müraciətini və xüsusilə fikirlərini eşidək bu mövzuda ki, izləyicilərə, daha doğrusu bizi izləyənlər arasında kimsə heyvan sahiblənmək istəyirsə, bu kimi məqamlara diqqət etməsini və hansı xüsusda diqqət etməsini söyləyəsiniz? Dediyim kimi, öncə də qeyd elədim, əsas heyvan sahibləndiyindən əmin olmalıdır bir şəxs. Çünki bir çox hallarda peşəmizlə əlaqədar qarşılaşırıq, atılmış heyvanlar və yaxud da başqasına verilmiş heyvanlar. Bu kimi hallar olmasın deyə bir insan bir müddət araşdırmalıdır. Ən azından küçə heyvanları ilə bir təması formalaşmalıdır. Çünki onların yaşadığı stres var ki, o stresi anlaya bilmirlər. Bir şeylər yerini dəyişərkən belə stres keçirmiş olurlar. Həmidə xanım telefon xəttindədir. Həmidə xanım, hər vaxtınız xeyir olsun. Eşidirik sizi. Hər vaxtınız xeyir. Mənim doktora belə bir sualım var. Bizim evdə pişik var, pişik bəsləyirik. Artıq 5 ildir ki, o bizimlədir və hər il biz ona bütün peyvəndləri vurdurmuşuq. Həm parazitlərə qarşı, həm xəstəliklərə qarşı. Amma indi deyirlər ki, yəni artıq 5 ildən sonra ona heç bir vaksin vurdurmamalıyıq. Yəni bu həqiqətən belədir, yoxsa mən davam edeyim onun bundan sonraki vaksinlarını da vurmağa? Çox maraqlı sualdır, təşəkkürümü bildirirəm. Çünki bu faktı mən də bilmirdim, nə qədər heyvansevər olsam da bu faktı ilk dəfə eşidirəm. Buyurun. Ən aktual, belə deyim, məsələlərdən biridir. Aktual deyək hətta. Profilaktik tədbirlər çox önəmlidir və hər zaman aktualdır. Bir qisim insanlar profilaktik tədbirlərin reallaşdırılmasını düzgün hesab eləmir hətta. Yəni, bu böyük bir kütlədir, peyvəndə qarşıdır hətta. Bir qisim insanlarda vaxtı-vaxtında peyvəndlərin aparılmasının tərəfdarıdır və biz ikinci qisim olan insanlar tərəfdən çıxış eləyəcəyik. Yəni, vaxtı-vaxtında profilaktik tədbirlər aparılmalıdır. İstər parazitlərlə bağlı, istərsə peyvəndlərlə bağlı. Bəs xanımızın sualı necə? Peyvəndlənmə başlanır itlərdə və pişiklərdə ortalama 2 aylıq dövründən. Bu təkrar dozalarla müəyyən yaş dövrünə qədər, əsasən 1 yaş dövrünə qədər müəyyən aralıqlarla təkrarlanır və 1 yaşından sonra heyvanlarda, pişiklərdə xanımın sualının əlaqədar olaraq ildə bir dəfə kompleks peyvəndlənmə aparılması mütləqdir. Bəs 5 yaşından sonra? 5 yaşından da sonra, 10 yaşından da sonra. Aa, deməli siz davam etməlisiniz. Tərana xanım telefon xəttindədir. Alo, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Buyurun. Hamını salamlayıram. Biz də sizi salamlayıram. Doktora belə bir sualım var. Doktor, mənim evdə bir pişiyim var. Bu pişiyin gözlərindən qəhvəyi rəngdə su axır. Yəni mütəmadi, bu şatlan cinsi pişiydi. Bilmirəm, bunların cinsinə mənsub olan problemdir və yaxud da necə. Yəni silirəm də hər gün bu problemdir. Bir sual verə bilərəm mi sizə? Bəli, evdə uşaqlar var mı? Xeyr, xeyr. Evdə uşaqlar yoxdursa, siz ona hər hansı bir şirniyyat yedizdirirsiniz mi? Xeyr, xeyr, xeyr. Heç bir şirniyyat vermirsiniz? Xeyr, xeyr, xeyr.
Ancaq yalnız ve yalnız öz yeməklərini yeyir. Ancaq pişik yeməyi, bəli. Ancaq pişik yeməyi. Ola bilər ki, hər hansı bir xəstəliyi var. Həkim, buyurun. Bu simptomlar əsasən bu cinslərə hətta xas olan bir simptomlardır deyə bilərik. Bir çox bu cinsdən olan pişiklərdə bu simptomlar müşahidə olunur. Göz axıntısının normadan çox olması. Bunun da bir sıra səbəbləri var. Düşünmürəm ki, hansısa bir infeksiyon və yaxud bir yoluxmayan bir xəstəlikdən dolayı belədir. Bu adətən olur hansısa allergiyalar nəticəsində, hansısa antigenə qarşı həssaslıq nəticəsində. Bura yem də ola bilər, bu evdə hansısa tutaq ki, xalça, döşəmə varsa ondan da yarana bilir. Bir sıra problemlər var. Yəni, bunu yoxlanışından sonra tam cavab vermək olar? Yoxlanışdan sonra müəyyənləşdirmək olar. Əsas səbəb nəyə bağlıdır və ən, belə deyək, müasir üsulla bir allergiya ilə bağlı test aparmaq olar. Həkim, mən bu pişikdən yola çıxaraq demək istəyərdim ki, bu hal-hazırda biz bunu tapmışıq və buna bildiyimiz pişik yeməyi təqdim edirik. Amma küçədəki, məhəllədəki pişikləri bəsləyir ki, Elnur da bilirəm ki, hər səhər pişikləri bəsləyir, o da eyni qaydada. Amma insanlar bəzən marifsizlikdən, yəni bilməməzlikdən öz yedikləri, hər hansı bir sosisləri, hər hansı bir ət qalıntılarını pişiklərə və yaxud da itlərə təqdim edirlər. Bu təqdirdə onlar küçədə yaşasalar belə, təbii ki, immunitetləri olsa belə, amma nə dərəcədə onlar üçün ziyandı? Xüsusilə evdə böyütdükləri pişiyə ev yeməyi yoxsa öz yedikləri yeməkdən verməlidirlər? Belə deyim, sahibsiz heyvanlarla, indi təkcə pişikləri deməyək, sahibsiz heyvanlarla əsasən burada itlər, pişiklər nəzərdə tutulur. Biraz məsələ daha başqa cürdür və biz onların yeminin keyfiyyətinə nəzarət eləməyimiz biraz müşkül məsələdir. Çünki məsələn, marketdən bazarlıq eləyib çıxırıq, biz kənarda bir aç pişik görürüksə, onu heç yemək verməməkdənsə, aldığımız sosisdən birini açıb vermək daha düzgündür. Aç qalmaqdan pis deyil. Bəs ev şəraitində, ev şəraitində, ev pişiklərində xüsusi diqqət olunmalıdır. Yenə də deyirəm, peşəmizlə əlaqədar bu yemləmə ilə də bağlı saysız-hesabsız müraciətlər olur. Mənfi hallar yaşayırıq. Samirə xanım, gəlin mənim yanıma zəhmət olmasın. Samirə xanım da hal-hazırda bizimlə bərabərdir və onun da heyvanlara xüsusi bir sevgisi var. Və biz bugün indi qonaqlarımızla elə dayanmışıq ki, mən istəyirəm ki, Samirə xanım da bizimlə bərabər burada dayansın ki, bu söhbətlərin hər birinin içində ola. Çünki ətrafımızda heyvan sevərlər çoxdur və bunun getdikcə çoxaldığının şahidi oluruq. Xüsusi qruplar yaradılır, hər hansı bir müraciət olarkən, ev heyvanı itərkən müraciətlər olunur həmin qrupa, həmin qruplar vasitəsində paylanır və qısa zaman ərzində tapılır. Bunu bildik, amma ev heyvanlarında bir də görürsünüz ki, xüsusi ağızdan qoxu gəlir. Bunun səbəbi nə ola bilir? Bu fikrimi bitirim. Buyurun. Yemləmə ilə bağlı, ev şəraitində yaşayan, yəni sahibli heyvanlarda xüsusi diqqət eləmək lazımdır. Pişik üçün xüsusi yemlər var, itlər üçün xüsusi yemlər var. Bundan əlavə mən hər zaman vurğuluyuram ki, təkcə satışda olan pişik və yaxud it yeməkləri yox, əlavə olaraq da özləri hansısa bir qidaları hazırlayıb təqdim eləsinlər dörd ayaqlı dostlarına. Bu halda olduğunda tam balanslaşdırılmış yemləməni əldə edə bilər. Sizin ərəsində bir sualınız var mı? Biz o zaman davam etmiş edirik. Və böyük məmnuniyyətlə istəyirəm ki, təbii ki, mənim də verdiyim bir suala cavab verəsiniz ki, bu pişiklərin ağzından gələn o qoxu var. Bu qoxu ilə hansı bir xəstəliyə sahib olduğunu deyirlər bizə. Bu doğrudur mu? Qoxu, bəli, əksər hallarda hansısa xəstəliyin əlaməti kimi üzə çıxır. Amma bir sıra, yəni bu biraz müxtəlif pişiklərdə müxtəlif cür ola bilər. Bəzilərində bu normal olaraq da ortaya çıxır. Pişiyin öz fərdi orqanizmindən asılı olaraq, həzm sistemindən asılı olaraq istifadə olan yemin keyfiyyətindən bir çox şey asılıdır. Ağız problemləri, gingivit, stomatit, tez-tez rast gəldiyimiz hadisələrdir. Və nəzərə alsaq ki, pişiklərin həzm sistemləri çox həssas olur. Bayaq qeyd elədiyiniz kimi, evdə kimsə öz yediyi yeməkdən heyvan pişiyini də qidalandırırsa bu hallarda olur. Ona görə bunu etmək lazımdır, yoxsa yox? Yemləməni nəzərdə tutursunuz.
qətiyyən tövsiyə eləmirik. Aha, qətiyyən tövsiyə olunmursa, əziz tamaşaçılarımız, siz də bilin ki, evdə əgər sizin saxladığınız hər hansı bir canlı varsa, it, pişik olsun. Biz təkcə it, pişikdən danışırıq, amma ev heyvanlarından, məsəl üçün, tutuquşular var, tutuquşunu da sevənlər var. Var. Onları da cüt-cüt saxlayan var, tək-tək saxlayanlar var. Yəni, var. Ev heyvanları biz yalnız ikisini nəzərdə tutmayaq da, çünki genişdir və bir neçə... Və hal-hazırda da telefon zəngimiz var. Günay xanım, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun, eşidirik. Hər vaxtınız xeyir. Deməli, mənim pişiyimin tükləri tökülür, amma normaldakından daha fərqlidir. Tökülür və topa-topa tökülür bu tüklər. Bunda nə problem ola bilər? Necə sual verə bilərəm. Buyurun, sual da verin. Pişiyin bədənində, yəni bu tük tökülmə belə lokal formalıdır. Yəni keçəlləşmə formasında lokal olaraq tökülür, yoxsa ümumi tük azalmaz? Hə, lokal şəkildə tökülür də, yəni birdən-birə. Bildim. Buyurun, qulaq asın, bizim doktorumuz cavablandıracaq. Deməli, pişiklərdə tez-tez rast gəldiyimiz hadisə xüsusilə bu sahibsiz küçə pişiklərində rast gəlinir, amma kifayət qədər evdə saxlanılan pişiklərdə də rast gəlinir. Bəzən bizə deyirlər ki, pişiyimizi evdə saxlayırıq, niyə bunda bu kimi problemlər yaranır? Hı-hı. Hı-hı. Amma heyvanın hansısa şəkildə xarici mühitlə əlaqəsi olur. Deməli, iki əsas səbəbi göstərə bilərəm, hətta üç. Göbələk xəstəlikləri zamanı lokal olaraq tük tökülməsi, qaşınmalar olur. Heyvanda birələr varsa, yəni xarici parazit sayılan birələr, əsasən birələr olur. Birələrin dişləməsi nəticəsində allergik reaksiyalar yaranarsa bu zaman ola bilir. Bir də xüsusi gənələr var, dərici mikroskopik gənələr. Bunların törətdiyi xəstəlik olaraq üzə çıxa bilər və bunu səbəbləri uzatmaq da olar, hormonal problemlər və digər dəri xəstəlikləri və yaxud da mineral vitamin çatışmazlığı, amma ilk saydığım üç səbəb ən tez-tez rast gəlinən səbəblərdir. Günay xanım artıq bu barədə məlumatlandı və bütün tamaşaçılarınız da bilsin ki, ev heyvanlarını seviriksə ilk növbədə onları araşdırmaq lazımdır. Hər mütləq, problemdən... sahib çıxarkən, bəli. Mütləq onların cinsini və onların yaşam standartlarının necə bir şəraitdə olduğunu araşdırmaq və daha həssas davranmaq lazımdır. Xüsusilə bu soyuq günlərdə həkim də, Elnur da və Samirə xanım da mənə qoşular ki, evimizdə bəslənməsək də ən azından onlar üçün çantamızda bir balaca yemək saxlaya bilərik və getdiyimiz yolda, məhəllədə onları yemləyə bilərik. Ən azından bu da bir insani vəzifəmizdir. Adil bəy, sizə təşəkkür bildirir gəldiyiniz üçün. Adil Əskərov bizim həkimimiz, Baytar həkimimiz suallara cavab verdi və məlumatlarını bizə səsləndirdi.